Biz Xan Akademideki ədəd oxu üzərində kəsillərə aid çalışmalar işləyirik və bizə deyilir ki, ədəd oxunda narıncı nöqtəni 4-də 3 nöqtəsinə aparın. Ədəd oxunda işarələr qoymaq üçün hissələrin sayını dəyişin. Gəlin görək necə edirik. Ədəd oxunda 0-dan 1-ə qədər yerimiz var. Əgər bunu 4-də 3-ə aparmaq istəyiriksə, onda ilk olaraq 0 ilə 1 arasındakı hissəni 4 hissəyə bölməliyik. 4 bərabər hissəyə. Burada 4 hissə olsun istəyirəm. Beləliklə, burada 4 hissə var. 1, 2, 3, 4. Bu 4-də 1-dir. Bu da digər 4-də 1. Bu da 4-də 1-dir. Və bu da digər 4-də 1-dir. Bizə isə 4-də 3 lazımdır. Bir daha deyək. Bu 4-də 1-dir. Bu da digər 4-də 1-dir. Bunlar birlikdə 4-də 2-dir. Və bu da digər 4-də 1-dir. Bunlar da birlikdə 4-də 3-dür. Beləliklə, tapdıq. Bu ədəd oxunda 4-də 3-dür.